şanslılar olsun ki dövüşler bitkisiz olmur. Emin etmezsinem ki şehitlerimizin, yaralıların kanı yerde kalmayacak. Anacan azabla, asineni dağla, oğlum şehit oldu, başın dik sakla. Atacan üzüme, vatan düşüp sürme, oğlun şehit oldu, mehtur bükülme. Anacan azabla, asineni dağla, oğlum şehit oldu, başın dik sakla. Atacan üzüme, vatan düşüp sürme, oğlun şehit oldu, mehtur bükülme. Sakini Əsədov Anar Rafiqoğlunun ailəsini ziyarətə gəlmişik. Allah şəhidinizə rəhmət etsin. 44 günlük müharibə 30 illik həsrəti sona qoydu. Azərbaycan xalqı düşmən üzərində qələbə çaldı. Və bizim hal-hazırda alnımız açıq, üzümüz açıq. Deyə bilirik ki, Qarabağ Azərbaycandır. Bugün devlet rəhbərimiz, Ali Baş Komandanımız Cənab İlham Əliyevin və birinci vitse-prezidentimiz Mehman Xanım Əliyevanın bütün qayğı və diqqət şəhid ailələrinə yönəlsin. Belə bir missiya həyata keçirilir. Dövlət rəhbəri mütəmadi olaraq şəhid ailələrinin və qazilərin ailələrinin həyat şəraitinin yaxşılaşdırılması naminə nəticəli tədbirlər həyata keçirilir, sərəncamlar imzalanır. Biz də bu missiyanın davamçısı olaraq, el gücü beynəlxalq humanitar assosiasiya olaraq rayonları gəzirik, şəhid ailələri ilə görüşürük, qazilərlə görüşürük və onlara dəstək olmaq üçün, onların dərslərinə qalmaq üçün müəyyən qədər öz köməyimizi əsirgəmirik. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Onların ölümü şərəfli bir ölümdür. Biz bütün Azərbaycan xalqı hamımız onlarla fəxr edirik, gurur duyuruq. Yəni bu bir şəhid valideynlərin balaları deyil, bizim hamımızın balalarımızdır. Mən bütün şəhid ailələrinin, valideynlərin, qazilərin qarşısında baş əyirəm və deyirəm şəhid hanımı. Siz o şəhid yoldaşınızla gurur duyun, fəxr edin ki, o həm şərtindir sizin üçün, o körpə, iki körpə balanı böyütmək çox çətin olacaq. Həm də çox şərəfli bir ölümdür. Yəni bunu Azərbaycan xalqı heç bir vaxt unutmayacaq. Allah sizə can sağlığı versin, o körpələri can sağlığı ilə böyüdəsiniz. Və siz qardaş olaraq, mənə elə gəlir ki, bunların arxasında dağ kimi dayanarsınız, o körpələr çox körpədirlər, bir tərəfə çıxana qədər elə sizə, siz deyirlər, saxlayıbsınız o şəhidi, elə valideyn də kimi demək olar, köməyinizi əsirgəməyin, Allah səbrinizi versin, Allah köməyiniz olsun, Allah can sağlığı versin. Mən xahiş edərdim sizdə şəhidiniz haqqında və sözlərinizi deyəsiniz. Allah bəlkə çətin deyil. Günlük müharibə iş cəmatı qoymadı. Yəni cəmat o bir tərəfdən hamı sevinirdi ki 4 gün bu müharibə müddətində hələ torpaqlarımız işğaldan azad. Niyə qədər alınan torpaqların heç biri qayıtmayıb. Birinci səfərdir ki prezidentimiz 44 gün müddətində bu torpaqları qaytardılar. Bir yandan da Çernobıl müharibə olanda 2 olmalıdı. Şimdi o qismət. Yani bu
Siz vətənpərvər böyüdübsünüz ki, bu vətəni seçdi. İşğalda olmuş torpaqlarınızın azad olunması uğrunda öz canını fəda etdi. Körpəsini, ailəsini qoydu. Dedi ki, mən ancaq torpaqlarımızın alınmasında. Bu günlər biz onlara çox borcluyuq. Ona görə ki, bizim bütün dünyada bizi qalib hakim tanıdılar bunlar. Bayaqdan bizə bir cür baxırdı başqa devlətlər. Artıq biz, hamı bizi qalib hakimi tanıdır. Yəni, siz söyləyin, nə tər olub, vətənpərvər evladı olub. Qürur duyursunuz da, söhbət yox buna, fəxr edirsiniz bu qardaşına. O evində bir saat, yarım saat rahat oturmayıb. Yəni elə hər pastayanla hər hissədə olur, öndə olur. Hələ biz daha deyirdik ki, biraz ehtiyatlı ol, biz erməni ilə üzbəyüz postu olur. Ki, ehtiyatlı ol, iki balam var. İki kəlmədə siz həyat yoldaşınızla danışın. Danış, danış. Sürəyən boşal. Fəxr elə, qürur duy. O evlatları həmişə elə deyə-deyə ki, sənin atan qəhrəman olub, torpaqlarımızı alınmasında iştirakı olub. Fəxr eləyin, fəxr eləyin ki, elə bir cəsur atanız olub. Bax, bunlarla yanaşı sizə necə olub, münasibət necə olub ailədə. Yarım saat uşağı yürüp kaydırdı. 27'si, sentyavun 27'sinden hava başlayınca, akşam zengeledik. Hem de zengelede, bəs hiç olmasa narahat. Zengele göre, sentyavun sevindirsen. Dedi, zeh vaxtıdır, vəziyyət yaxşı deyil. Yerə bir kəlmə yoldaşıyla danışdım, mənlə danışdım. Uşaqları sənə tapşırım, sən Allaha tapşırım. Ruhlarının hamısının damını çıxalım. Neyə qızım? Torpaqlarımız alındı. Yanıların qanı yerdə qalmadı, şükür Allaha. Ancaq fəxr eləyə bilərik, qürur duya bilərik. Sizə də səbir diləyərik. Ayrıq bizim gücümüz nəyə çata qədər alın. Allah səbrinizi versin. Bir daha xalqımız bu müharibəni görməsin, analar evladları görməsin, gəlinlər həyat yoldaşını itirməsin, bacılar qardaş itirməsin. Nə deyək? Allah rəhmət eləsin. Kənd sakini, şəhidimiz Əsədov ana Rafiqovunun əziz evladlarının ziyarətinə gəlmişik bugün. Əziz balalar, siz bugün bilirsiniz ki, sizin atanız da torpaqlarınızın alınmasında şərəfli həyat yolu keçir, şəhid olur. Və biz sizin atanızla bütün Azərbaycan xalqı fəxr edir bugünkü gündə. Çünki onlar bizi dünyada qalib hakim tanıdır. Balam, ata haqqında nə deyərsən, qadın hanım? Fəxr edirəm ki, atam oğluyam. Nəsə olur. Qürur duyursan atanla. Mən də arzu edirəm. Fəxr elə qadına. Mən də arzu edirəm ki, gələcəkdə sən də atan kimi belə vətənpərvər bir oğlan ol, xalqımıza, ailənə dəyərli oğlu boya başa çat. Qızım, sizlə danışmaq istəyərdiniz mi onu? Atan sizi istəmiş, o yanınıza gəlir, görüşürdür, düzdürmü? Allah can sağlığı versin sizə, Allah sizi xoşbaxt eləsin, boya başa çatın. Gələcəyin belə gözəl evlatlarından, şanslı talihli evlatlarından olun. Atanızla da həmişə qürur duyun, fəxr eləyin. Allah səbrinizi versin, Allah atanıza rəhmət eləsin. Sağ olun, mənim gözəl bağlarım. Sağ olun, mənim özürüm.